92. ildə Şuşanın və Laçının işğal edilməsi AXC Müsavat cütlüyünün gənc müstəqil Azərbaycan dövlətinə qarşı edilən satqınlıq, həyanət və cinayətidir. Bir də demək istəyirəm ki, o vaxt onların əsas məqsədi hakimiyyətə gəlməkdir. Hakimiyyət də kifayət qədər zəif idi. Ona görə Şuşanın təhvil verilməsi, Laçının müdafiəsinin lazımı səviyyədə təşkil edilməməsi bilavasitə AXC Müsavat hakimiyyətinin, o vaxt o partiyaların rəhbərliyinin və onların üzvlərinin cinayətidir. Və o vaxt güya ki, Şuşanın müdafiəsini təşkil edən bir ünsür, hain satqın, başına papaq qoyan, ancaq qorxaq kimi Şuşanı tərk edib qaçan, demişdi ki, əgər Şuşa işğal altına düşsə, başıma güllə vuracaq. Bugünə qədər fırlanır müxtəlif dairələrdə. Onların, bax, əməli budur. Şuşanı onlar təhvil veriblər ki, Azərbaycanda vəziyyət gərginləşsin, xalq ayağa qalxsın, hakimiyyət devrilsin və onlar hakimiyyətə gəlsin. Gəlib sizin yanınızda beynimə bir dənə gülləncağı burada da yıxılacam. Mən o xalqın o gününü görmək istəmirəm. Mən Rəhim Qaziyevi əvvəllər uzaqdan tanıdım. Bura gələndən sonra mən onu yaxından tanıdım. Mən sözümün əvvəlində də deyərəm, axırında deyəcəm. Azərbaycanı dağıtmaq istəyən adamlardan ən təhlükəlisi adam Rəhim Qaziyev. Sübutlarım var. Sübutlarım ondan ibarətdir ki, Rəhim Qaziyev dəfələrlə Lənkərana gedib, dəfələrlə Ələkinəmlə görüşüb, dəfələrlə ondan bir yerdə saatlarla oturub. Soruşuram, nəyə görə? Nə maraq var? Burada sual verdik, əbir cavab verə bilməz. Məhz Rəhim Qaziyevin vaxtında bu hissələr keçibdi Ələkinəmin əlinə. Və Rəhim Qaziyev ona həmməşə himayədarlıq edib. Onun bütün qanunsuz hərəkətlərinə nəinki yol veribdir, onların hamısına kömək edib. Mən burada işlədiyim dövrdə dəfələrlə Rəhim Qaziyev Lənkərana gedib. Hər dəfə də deyib ki, getdim, danışdım, düzələcək, plan olacaq, plan olacaq, beş məkan olacaq. Bir dəfə də son dəfə o mənə telefon etdi, yaxud da ki, kabinetdə görüşdü ki, bəs mən istəyirəm gedəm Lənkərana, dedim sənin Lənkərana getməyin lazım deyil.